Qoç, başqalarından qeyd şərtsiz dəstək gözləməyin. Bugün hər kəs əməkdaşlığa hazır olmayacaq. Sizinlə görüşmək istəməyən insanlarla rastlaşma ehtimalınız çoxdur. Onlar gününüzü məhv edə bilməyəcək. Çünki siz özünüz bütün məqsədlərinizə çatmağı bacarırsınız. Səhər tezdən işə başlayın, tezliklə uğur qazanacaqsınız. Gün pul xərcləmək, kör təbii alışlar etmək üçün münasib deyil. Sövdələşmələrə tələsməyin. İlk baxışdan sərfəli görünənlər bəzən narahatlıq da yarada bilər. Sadəcə biraz gözləyin, tezliklə maliyyə məsələlərinin həlli üçün əlverişli məqam gələcək. Buğa, bugün öhdəsinə götürdüyünüz hər şeyin öhdəsindən yaxşı gələcəksiniz. Kiçik məsələlərə belə ciddi yanaşmağa, gündəlik problemləri həll etməyə dəyər. Sizin yanaşmanız çoxlarının xoşuna gələcək. Əvvəllər sizə arxalana biləcəyinə şübhə edən insanlar fikirlərini dəyişəcəklər. Tezliklə onlardan maraqlı təkliflər alacaqsınız. Səhər vaxtı, boş yerə vaxt itirmədən tez və qətiyyətli hərəkət edin. Gün içində hadisələrin inkişafı sizi rahatlaşdıracaq. Köhnə dostlarla söhbət etmək imkanı olacaq. Düşündüyünüzdən daha xoş bir gün keçirəcəksiniz. Əkizlər, xəyal qurmağı, buludlarda olmağı sevmirsiniz. Dərhal konkret hallara nəzər yetirərək və onları tez bir zamanda uğurla həll edəcəksiniz. Gün iş üçün çox əlverişli olacaq. Başqalarını çaşdıran peşəkar problemləri həll etməyin asan yolunu tapacaqsınız. İşgüzar danışıqlar yaxşı keçəcək, əməkdaşlıq təklifləri gözlənilir. Bəzi gözlənilməz, heyrətamiz hadisələr ola bilər. Onlar sizə tanış şeylərə yeni bir şəkildə baxmağa kömək edəcək. Bəzi əkizlər planlar qurmağın vaxtı olduğunu başa düşəcəklər. Axşam yaxınlarınızla yeni ideyaların müzakirəsi üçün münasibdir. Dəyərli məsləhətlər alacaqsınız. Xərçəng, heç nəyi uzun müddət təxirə salmayın. Günün ilk yarısı əlverişli olacaq. Demək olar ki, gördüyünüz hər işdə yaxşı olacaqsınız. Bugün həm də dəyər verdiyiniz insanlarla əlaqə qurmaq üçün uğurlu bir zamandır. Keçmişdə çoxlu mübahisələrə səbəb olan şeyləri sakitcə müzakirə edə biləcəksiniz. Axşam diqqətinizi cəmləmək çətin olacaq, diqqətiniz yayınacaq. Günortadan sonra ciddi iş və mühüm görüşlər planlaşdırmayın. Bugün əla istirahət edə, maraqlı tədbirlərdə iştirak edə, əvvəllər haqqında çox eşitdiyiniz insanlarla tanış ola biləcəksiniz. Şir. Gün çoxlu sürprizlər gətirəcək, onların əksəriyyətindən zövq alacaqsınız. Planlarınızı kökündən dəyişdirməli, diqqət yetirəcəyiniz işləri təxirə salmalı olacaqsınız. Narahat olmayın, bütün vacib işlər üçün vaxtınız olacaq. Qeyri-adi tanışlıqlar mümkündür. Son vaxtlar köhnə dostlarla anlaşa bilməyən şirlər yeni dostlar tapacaqlar. Bugün cazibədar göründüyünüz üçün çoxu sizinlə söhbət etmək istəyəcək. Bugün romantik bir tanışlıq, sürətlə inkişaf edəcək bir əlaqənin başlanğıcı istisna edilmir. Qız. Qızlar bugün gözlədiyinizdən daha çox iş olacaq. Onları idarə edə bilərsinizmi? Şübhəsiz ki, bəli. Uzun müddət əvvəl əldə edilmiş təcrübə sizə bu işdə kömək edəcək. Bu təcrübə sayəsində siz durğun olmayacaqsınız. Hədəfə sıçrayışlara gedəcəksiniz. Ancaq tələsməyin. Tələsməklə sonradan mühüm rol oynaya biləcək birini gözdən itirmək riski daşıyırsınız. Həm sizin, həm də yaxınlarınız üçün evdə bəzi xoş hadisələr, xoş xəbərlər olacaq. Ən çox görmək istədiyiniz adamın ziyarət etməsi mümkündür. Tərəzi. Diqqəti işə yönəltmək həmişəkindən daha çətin olacaq. Hər hansı bir səhvə, xüsusilə kəskin reaksiya verəcəksiniz. Əvvəllər asanlıqla anlaşdığınız insanlarla bugün fikir ayrılıqlarınız yarana bilər. Bugün onlara elementar şeyləri belə təkrar-təkrar izah etməlisiniz. Əksər tərəziləri bu əsəbləşdirəcək. Çalışın ki, günü istirahətə və ya bəzi xoş fəaliyyətlərə həsr edəsiniz. Axşam köhnə dostlarla görüşmək üçün idealdır. Onlar sizi sevindirməyin yollarını yaxşı bilirlər. Əqrəb, yaxşı ideyalarınız olacaq, ancaq onları həyata keçirməyə tələsməyin. Yeni bir iş götürmək üçün şərait uyğun deyil. Amma həll edilməsi mümkün olmayan, çətin olan problemlər ortaya çıxmayacaq. Səhər saatlarından günə ciddi şəkildə başlamağa çalışın. Nağd pul daxil olmaları, uğurlu əməliyyatlar, sövdələşməli alışlar mümkündür. Maliyyə məsələlərinə gəlincə risk etməyin, amma gəliri artırmaq fürsətini də qaçırmayın. Gün potensial tərəfdaşlarla görüşlər, müsahibələr, əməkdaşlıq şərtlərinin müzakirəsi üçün münasibdir. Ox atan. Gün mühüm görüşlər, ictimai çıxışlar üçün münasibdir. Bugün hamının diqqəti sizdədir. Bir sözünüz belə diqqətdən kənarda qalmayacaq. Çoxdandır ki, kiminləsə vacib bir məsələ haqqında danışmaq istəyirdiniz. Bugün bu şəxslə görüş üçün ideal gündür. Onun sizin üçün zamanı olacaq. Müsbət tendensiyaların təsiri şəxsi münasibətlərdə nəzərə çarpacaq. Sevdiklərinizlə asanlıqla anlaşa bilərsiniz. Fikir ayrılıqları və mübahisələr üçün heç bir səbəb olmayacaq. Yeni tanışlar ünsiyyət qurmaqdan məmnun olacaqlar. Sizinlə vaxt keçirmək fürsəti əldə edənlər bundan çox şad olacaq. Romantik bir görüş üçün uğurlu gündür.
bugün heç nə sizi məyus etməyəcək. Oğlaq, günün başlanğıcı mühüm məsələlərin müzakirəsi üçün münasib deyil. Sizi həmişə dəstəkləyən insanlar belə yarı yolda buraxacaq. Onlardan çox xoşa gəlməz ifadələr eşitmək ehtimalınız daha çoxdur. İş yerində mübahisə gözlənilir. Həyəcanlanmayın, diqqətlə qulaq asın və rəqiblərin mövqeyini nəzərə alın. Bu sonradan sizin üçün faydalı olacaq. Günortadan sonra maraqlandığınız insanlarla ünsiyyət üçün əla zamandır. Son zamanlar münasibətlər yaxşı getməsə belə, bir-birinizi tez başa düşəcəksiniz. Bəyəndiyiniz biri ilə də tanış ola bilərsiniz. O da sizə biganə qalmayacaq. Dolça, günün əvvəlindən özünüzü diqqətdən kənarda saxlamağa çalışın. Bu müddət ərzində nə qədər az diqqət çəksəniz, bir o qədər yaxşı nəticələr əldə edəcəksiniz. Çoxdan başlayan bir işi sakit və təlaşsız tamamlamaq, əvvəllər buraxılmış səhvləri düzəltmək mümkün olacaq. Siz kömək istəyənlərdən imtina etməyəcəksiniz və tezliklə bu insanlar sizin etibarlı müttəfiqləriniz olacaqlar. Bir müddət sonra həqiqətən vacib bir işi üzərinizə götürə bilərsiniz. Bu təkcə işlə bağlı deyil, həm də şəxsi məsələlərə aiddir. Uzun müddətdir ki, bir növ dəyişiklik xəyal edirsiniz. Artıq bu mümkün olacaq. Dəyişikliyə bugün başlaya bilərsiniz. Balıqlar, sadə görünən hər şeyi bir anda həll etmək olmur. Planlar qurarkən bunu nəzərə alın və istənilən tapşırığı yerinə yetirmək üçün kifayət qədər vaxtınız olduğundan əmin olun. Bugün ətrafdakı insanlar işinizə tez-tez müdaxilə edə bilər. Onlar bəzən olduqca zəhlətükən ola bilərlər. Mənfi emosiyalara təslim olmayın. Bugün heç bir münaqişəyə ehtiyacınız yoxdur. Günün əvvəlində çox da güclü olmayan müsbət tendensiyaların təsiri getdikcə artacaq. Bu xüsusilə şəxsi münasibətlər sferasında nəzərə çarpacaq. Axşam sizi xoş sürprizlərlə sevindirəcək.